Yasemənlər saqi, nərqiz əldə can, bənövşə xumardı, gülməzdi tamam. Üzlərdən örtüyü atmışdır yellər, bütün aşiqlərə çatmışdı xəbər. Şimal yeli çölə səs salıb yenə, vurdu fil qurağı öküzlərinə. Yer paltar giymişdi xoruz gülündən, çiçəklərə olmuş mərvəşkül məskən. Çəməndə sərflər nə qədər yüksək, lalələr eşqdən yırtmışdır köynək. Bənövşə çiyninə hörük salmışdı, nəsrin sırğasını yellər almışdı. Əl yüzdə durmuşdu reyhanlar qoşa, çiçəklər saçmışdı darağı başa. İki canlı yerdən çıxan bitkilər açmışdı çəməndə düzdə təptəzə. Yaşıllığa düşər göydən incilər, zümrüt üzərinə yağırdı gövhər. Süddən doymuş ceyran bu xoş gündüzdə çıxıb anasıyla gəzirdi düzdə. Qırqovul açmışdı qanat reyhana, əlvan qanat vermiş reyhan da ona. Hər şaxda bir təzə bahar çiçəyi, əldə şabaş tutmuş gülün ləçəyi. Cəhcəh vuran bülbül oxuyan turaç, aşiqlər səbrini edirdi taraç. Məhəbbətlə dolub çağlarkən bahar, sevgisiz yaşayan könüldən ağlar. Xosrov, şirin hər gün qayğıdan azad, gəzirdilər böylə könülləri şad. Gah bir çəmənlikdə mey içirdilər, gah da bir dağlarda gül seçirdilər. Əldə badə gəzib reyhanlıqları, sərxoş üz tutmuşdu şahurda sarı. Bağladılar çayın yanında atı, ucaldı ruh səsi, qalxdı bayatı. Şəkər gülüşləri dadlı şirinin, şahrut qamışını eylədi şirin. Nərgiz gözlərini gül görən zaman, cırdı üz gözünü utandığından. Cəlalda gülləri ötən Yasəmən, bir kəniz olmuşdu şirinə qəlbən.